tanınmış alim, tibb elmləri namizədi Rəşid Mahmudov Gədəbəy rayonunda Milli Yaylaq Festivalının təntənəli açılış mərasimində Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın oğlu Bilal Ərdoğan ilə görüşüb. Rəşid Mahmudov Bilal Ərdoğanın onu tanıdığını deyib. Ərdoğanın oğlu məni görən kimi tanıdı, görüşüb salamlaşdıq. Onun Gədəbəyə gəlişi çox qürur verici hadisə idi. Bilirsiniz ki, Gədəbəy işğalçı Ermənistanla sərhəddə yerləşir. Yaylaq festivalı keçirilən ərazidən bizim qədim torpaqlarımız, Göyçə mahalı və göl görünür. Çox təəssüf ki, indi o torpaqlara gedə bilmirik. Ancaq əminəm ki, ermənilər Gədəbəydə təşkil olunan bu festivalın səs-sədasını duyublar. Onların paxıllıqdan bağır satlayır. Bu festival cənab İlham Əliyevin və Rəcəb Tayyib Ərdoğanın təşəbbüsü ilə Türk dünyasının birləşməsi üçün ilkin və ən vacib adımlardan biri kimi tarixə düşəcək. Ərdoğanın oğlunun Gədəbəyə səfəri də düşmənlərə bir mesaj oldu. O və digər qonaqlara ox atdılar, festivalı izlədilər. Düşmənə bundan təsirli mesaj ola bilərmi? Tanınmış alim, Milli Yaylaq Festivalının yüksək səviyyədə təşkil olunmasına görə başda Prezident İlham Əliyev və birinci Vice Prezident Mehriban Əliyev olmaqla Kənd Təsərrüfatı Naziri İnam Kərimova da təşəkkür edib. Gədəbəydən olan alim kimi Milli Yaylaq Festivalına mən də dəvət olunmuşam. Buna görə də hörmətli Kənd Təsərrüfatı Nazirimiz İnam Kərimova dərin təşəkkürümü bildirirəm. O çox bacarıqlı və savadlı nazirdir. Gözəl təşkilatçılıq bacarığı var. Onun sayəsində festivala hazırlıq işləri çox yüksək səviyyədə təşkil olunub. Mən isə gündür ki, Gədəbəydə idim. İnanın ki, İnam Kərimov gün ərzində 4-5 dəfə festival keçirilən əraziyə gəlib baxır. Hazırlıq işlərlə yerində maraqlanır. Gözəl ideyalar verir. Nəticədə də bu cür möhtəşəm tədbir ərsəyə gəldi.